Məsələn, mən indi tanış oluram Müstəntiq Rüfət Səfərova qarşı verilmiş o işgəncələrlə, dəhşətə gəlirəm və mən eyni dərəcədə bu işgəncələrə görə də eyni dərəcədə qəzəbliyəm, necə ki bizim dostlarımız Salih Rüstəmliyə qarşı, Babək Həsənova qarşı, Aqil Əli Məhərrəmə qarşı, Vidadi Rüstəmliyə qarşı olan işgəncələrlə bağlı hansı qəzəbə mən deməli malik idimsə, indi də mən eyni dərəcədə buna acıqlanıram. Mənim ürəyim ağrıyır, mən nifrət edirəm bunu eləyən adamlara. Mən Rüfət Səfərova qarşı, kimdir Rüfət Səfərov? Qısaca deyim, bəlkə hamı tanımır. Bu, prokurorluğun müstəntiqi idi, özündə cəsarət tapdı. Bu korrupsiyoner hakimiyyətə etiraz edərək özünün vəzifəsindən imtina elədi. Sonra ona qarşı cinayət işi quraşdırdılar, 9 il müddətin azadlıqdan məhrum elədilər və o həbsdə olan zaman ona qarşı elə yaranmaz, dillə ifadə edilməsi çətin olan işgəncələr tətbiq ediblər ki, uzun müddət Rüfət Səfərov özü də bu barədə susub. Mən də açığı bu barədə danışmayacağım, onları dilimə gətirməyəcəm, özümə rəva görmürəm. Bunların əməllərini, bunlar onu fiziki olaraq o əməlləri həyata keçirdiblər. Amma mən o əməllər barədə danışmağa belə utanıram. Bunlar belə hərəkətlər ediblər. Yəni, mənim üçün artıq hesab edirəm ki, məsələn, Rüfət Səfərova sahib çıxmaq, onun heç bir partiyallığı yoxdur, heç bir siyasi qüvvəyə yaxın deyil. Müstəqil adamdır, prokurorluqdan imtina edib. Amma hər birimizin, özünü haqq yanında hesab eləyən hər birimizin borcudur mu? Eləcə də biz məhkəmədə gördük ki, Taleh Bağırzadəyə qarşı, Abbas Hüseynə qarşı və həmin iş üzrə keçən insanlara qarşı elə bir qəddarlıq edilib ki, elə bir anti-insani hərəkətlər edilib ki, mənim müavinim Fuad Qəhrəmanlının azadlıqda olub-olmamağından asılı olmayaraq biz o prosesi necə susa bilərik, ona necə göz yuma bilərik? O bizim əqidəmizə ziddir. Bilirsiniz, bunlar özləri mənim işim düzəlsin, mənə dəyməyən ilan min il yaşasın fəlsəfəsi ilə yaşadıqlarına görə elə bilirlər ki, başqaları da belə düşünür. Ümumiyyətlə, insan öz arşını ilə ölçməyə meyillidir. Hökumət də öz arşını ilə ölçür ki, artıq bunların problemi qalmadı. Bunları biz zorla bağlamışdıq bu nardaran işinə. İndi o bağı kəsib atdıq, Fuad Qəhrəmanlı artıq azadlıqdadır. Keçsinlər öz həyatlarını yaşasınlar. Nələrinə lazımdır ki, biz burada Abbas Hüseynin başına hansı müsibəti gətiririk, ona necə çarımlıqa çəkirik, ona hansı işgəncələri veririk. Nələrinə lazımdır ki, Taleh Bağırzada şərlənərək 20 il müddətinə azadlıqdan məhrum edilib. Xeyr, bundan sonra da Müsəlman Birliyi Hərəkatının fəallarını, bütövlükdə siyasi məhbus siyasında olan həmin o fəalları, Taleh Bağırzadə başda olmaqla onların hüquqlarını biz aramsız olaraq israrla müdafiə eləyəcəyik. Və istəyirəm bunu geniş ictimaiyyət bilsin. Bizim çağırışımızla həmin məhkəmə prosesini beynəlxalq təşkilatların, Azərbaycandakı səfirliklərin nümayəndələri də monitoring eləyib və bugün həm ölkənin daxilindəki hüquq müdafiəçiləri demək olar ki, hamılıqla, eyni zamanda həmin o beynəlxalq təşkilatlarda ABŞ Dövlət Departamentinə qədər, Avropa Şurası və Avropa Birliyinə qədər həmin yerli hüquq müdafiəçiləri ilə həmrəy olaraq həmin şəxsləri siyasi məhbus olaraq artıq tanıyıblar. Yəni, Azərbaycan hökumətinin həmin şəxsləri artıq unutturmaq, bunlarla işiniz yoxdur, biz bunları məhv eləyərik, özümüz bilərik, siz bu işə qarışmayın demək kimi bir imkanı, imtiyazı yoxdur. Biz artıq bu işdə vacib olan mərhələni keçmişik. Növbəti bir məsələ. Qənimət bəy, əslində hökumət son əf fərmanı ilə bizim nardaran məhbuslarını müdafiə eləməkdə nə qədər haqlı olduğumuzu özü də təsdiq elədi. Bilirsiniz necə? Bu sonuncu əf fərmanında indi biz hökumət fəxrlə demir, hökumətə o yandaş mətbuatı ki, 52 nəfər siyasi məhbus azadlığa çıxıb, onların 11 nəfəri nardaran məhbuslarıdır. O cümlədən Taleh Bağırzadə ilə yanaşı, təqribən ona yaxın, 16-17 il müddətinə azadlıqdan məhrum edilmiş insanlar azadlığa çıxıblar. Başa düşürsünüz nə deməkdir bu, əziz həmvətənlər? Yeri gəlmişkən, hökumətin o nardaran hadisələri ətrafında yaratdığı o kütləvi psixoz zamanı, ay amandı, dünyəvi dövlət əldən gedir, bu İslamçı radikallara ilə yaxşı eləyirlər deyənlər, niyə durub İlham Əliyevə demədiniz ki, bəs necə olur ki, 6 polisi öldürənləri sizin də azad elədiniz? Deməli ki, həmin hökumət özü də anlayır, şuuraltı başa düşür ki, verilən ittiham saxtadır.
Yoxsa necə ola bilər ki, 16-17 il müddətinə azadlıqdan məhrum edilmiş adamlar 3 ildən sonra əfv olunsunlar? Deməli ki, hökumət anlayır bunu və mütləq anlayacaq, Tahir Bağırzadə başda olmaqla bütün digər həmin inanclı fəallar da azadlığa çıxacaqlar. Bizim də onlara dəstəyimiz davamlı olacaq. Əksinə, bir daha dediyim kimi, hökumət özü də etiraf elədi ki, bu iş qurama olub, məhz ona görə bugün məcbur olub 11 nəfərin haqqında artıq əfv fərmanı verildi, onlar daxil edildi əfv siyasına, digərləri barədə də bunu eləmək lazımdır. Qaldı ki, bu prosesdə hökumətin niyyətini bilirsiniz, ən yaxşı ifadə eləyən bir meyar da mən tamaşaçılarımıza təqdim eləmək istəyirəm. Yəqin ki, sosial şəbəkələri izləyən şəxslər, deməli, Əbülfəz familiyasını bəlkə Qənimət bəy kömək eləyəsiz, o demək xərəkdə gəzdirilən bir nardaran məhbusu var. Demək həmin şəxs, yadınıza düşdü? Familiyası. Aha. Amma bizim tamaşaçılar yəqin ki tanıdılar. Söhbət ondan gedir ki, həmin hadisələr zamanı onurğa sütunundan güllə yarası alaraq ömürlük çarpayıya möhtac edilmiş və bu gündə 3-4 nəfərin xərəkdə gəzdirdi. Günyatov. Deməli, Əbülfəz Bünyatov adlı nardaran məhbusuna bu əf şamil edilmədi. Təsəvvür edirsiniz bu nə deməkdir? Deməli, bu əfin arxasında humanizm axtarmaq lazım deyil. Çünki o nardaran məhbusların arasından bir nəfər də əf olunmalı idisə, o Əbülfəz Bünyatov olmalı idi. Çünki adam özündən başqa bu saat penitensiar xidmətin bir 4-5 nəfər adamını məşğul edir orada. O adamı xərəklə gəzdirmək, məhkəmələrə aparıb gətirmək, ona orada baxmaq, bunun hamısı dəhşətli bir şeydir. Ümumiyyətlə, belə bir adamı aparıb həbsdə saxlamaq bütün qaydalara zidd bir məsələdir. Və həmin adamın şəxsi ki, şəxsi hansısa bir cinayətdə iştirakı da sübut olunmuyor. Onun evində baş verib bu hadisə və güllə yarası alaraq bu vəziyyətə düşüb. Bax, bunun özü bir göstəricidir, hörmətli tamaşaçılar. Humanizm söhbəti yoxdur. Ondan sonra siz gördünüz, Aqil Hümbətov üsyan elədi. Üç övladı üçün çörək tapa bilmirəm, zibilliklərdən kardon yığıram. Ay dövlət başçısı, haradasan, mən də sənin vətəndaşıram. Dövlət başçısı göstəriş verdi, polislər gəldi onu evindən apardı, 30 sutka apardılar həbsə. Heç maraqlanmadılar ki, onun üç uşağı Novruz bayramını necə keçirdi, yeri gəlmişkən bizim sağ olsunlar cəbhəçi dostlar getdilər, ailə ilə birlikdə Novruz bayramını keçirdilər, o başqa söhbət. Amma bu ölkəyə rəhbərlik eləyən insanların zehniyyəti budur, bunu demək istəyirəm. Adam nə deyib ki? İş istəyir. Bu günləri baxıram, sosial şəbəkələrdə yayılıb, ata bulvar idarəsindəki işini itirib, üç övladı ilə azadlığı meydanında iş tələb eləyir və üç az yaşlı övladının yanında İlham Əliyev deyir ki, özümü yandırmaq istəyirəm. Bilirsiniz, üç az yaşlı övladının qarşısına bir atanın özümü yandırmaq istəyirəm deməsi nə deməkdir? İnsan hansı həddə qədər çıxılmaz duruma düşməlidir ki, üç az yaşlı övladına o cür psixoloji travmanı yaşatsın? O uşaqların gələcəyi necə olacaq? O uşaqlar gələcəkdə bu aldıqları psixoloji xəsarətdən necə qurtulacaqlar? Bax, ölkənin günü budur. Ona görə də biz bu əf fərmanından ortalıqda olan bu müəyyən xırda güzəşlərdən çox uzağa gedən nəticələr çıxarmalı deyilik. Açığı, mən Rüfət bəyin açıqlamasında o məsələ ilə bağlı mən sizə ayrıca sual verəcəkdim. Çox sağ olun ki, ona toxundunuz. Mən oxudum Eldar Sabiroğlunun yaydığı həmin parçanı. Həbsxanada və müxtəlif dustaqlara işgəncə verilməsini, hətta belə deyək də, təsadüfən bir dəfə olub özüm də görmüşəm, araya girib aralaşdırmışam. Yəni, o bir nəfəri döyəndə adətən orada bir 10-15 nəfər tökülüşür adamların üstünə, döyülənin üstünə. Xüsusilə, əgər rəis birim vurursa, orada nə qədər adam var, hamısı vurmalıdır. Bu artıq konyunktura məsələsidir. Amma Rüfət bəyə verilən işgəncə həbsxanada, bu istintaq təcrixanası deyil, dəyərli izləyicilər, həbsxanada belə bir işgəncənin verilməsi bir nəfərə qarşı qəzəbin nəticəsi yalnız o deyil. Yalnız bir nəfərə qarşı qəzəbin nəticəsi deyil. Bu, daha çox ondan bağlıdır ki, həbsxanada işləyən, həmin həbsxanada işləyən, o işgəncə prosesində iştirak edən personal insani keyfiyyətlərini itirərək vəhşiləşmiş adamlardan ibarətdir. Açıq üçün ki, normal insan keyfiyyətləri olan adamlar
öz belə deyək də həmcinsinə, yəni insana qarşı elə işgəncə verirsə, o artıq vəhşiləşib. Onun artıq insani keyfiyyətləri yoxdur və yeri gəlmişkən deyirəm, mən həbsxanada olanda bu işgəncə məsələsi ilə bağlı həmin həbsxana personalı ilə bir neçə dəfə söhbət eləmişəm. Elə-belə söhbət eləmişəm ki, yəni belə insan olun da, yəni birisini döyəndə yəni insan kimi vura bilərsən, nə edə bilərsən, amma insan kimi yəni bu məsələyə yeri gəlmişkən toxundum, amma hər halda mən bu barədə bir neçə dəfə demişəm, təkrarlanmaqdan çəkinmirəm. Onları təkrarlayıb bu adamlara başa salmaq lazımdır. Azərbaycanda dəyişikliklər labüddür. Və Azərbaycan xalqı geniş mənada konsensusa gəlib ki, bu Əliyevlər dövründə, kütləvi qanunsuzluq şəraitində məcburən rejimin xasiyyətindən uyğun olaraq müəyyən bir qanunsuz proseslərdə iştirak eləmiş adamların sayı o qədər çoxdur ki, onlara geniş mənada yəqin ki, müəyyən bir amnistiya olacaq. Bütün bu illər ərzində qanunları pozan hamını həbsxanaya doldursan, onda ölkə vətəndaşlarının əhəmiyyətli bir hissəsi, bəlkə yarısı həbsxanalarda olmalıdır. Burada biz əlbəttə ki, yumşaq bir keçid nəzərdə tuturuq, ona görə də yalnız konkret, özü şəxsən ağır cinayətlər törətmiş şəxslərin məsuliyyətindən danışıla bilər. Amma mən əmin eləyirəm o işgəncə mintlərini. Azərbaycanda Əliyevlər gedəcək, əbədi heç nə yoxdur. Azərbaycan xalqı kimi seçməyindən asılı olmayaraq, Azərbaycandakı xalqın seçdiyi hakimiyyət formalaşacaq, xalqın seçdiyi hakimiyyət heç bir halda bu cür ləyaqətsizliyi eləyən insanları bağışlamayacaq. Xalq imkan verməz, kimsə səhv anlayıb güya həmin işgəncə maşalarına, humanist yanaşmaq fikrinə düşsə də xalq imkan verməz. Ona görə də sizin başınızın üstündə şəxsən durmayıb İlham Əliyev, Ramil Usubov, başqa vəzifəli şəxslər. Vicdanınız olsun. Belə şeylər eləməyin. Əgər vicdanınız yoxdursa, heç olmasa özünüzü qoruyun. Ailənizi düşünün. Öz tarixinizi düşünün. Necə yəni? İndi hansı zamandır? 21-ci əsrin də 5-də biri gedib, indi deməli 15-16-cı əsrin işgəncələrini tətbiq eləyib. Sonradan gedib mən ailə saxlayıram, bu şəkildə mən çörək qazanıram düşünmək hansı qeyri-insani bir təfəkkürün məhsuludur. Ona görə də, əziz həmvətənlər, belə insanları tanıyırsınızsa, əvvəla ictimaiyyətə məlumat verin bu insanlar haqqında. Bu insanlar haqqında ictimaiyyətə məlumat verin, cəmaat da tanısın bunları. İkincisi, əgər onlar sizin əliniz çatan məsafədədirsə, onlarla xeyirdə, şərdə üz-üzə gəlirsinizsə, onları utandırmağa çalışın. Deyin ki, belə olmayın. Belə olmayın, biz bir millətin mənsublarıyıq. Niyə görə Azərbaycanda bəzi məhbuslara qarşı törədilən işgəncələr təsvir olunanda bilmirsən ki, bunu ermənilərin əlində əsir olmuş Azərbaycanlara qarşı tətbiq eləyiblər, yoxsa Azərbaycanda Azərbaycanlar Azərbaycanlara qarşı tətbiq eləyib bunu. Və təkcə Rüfət Səfərovdan söhbət getmir, təkcə deməli adını çəkdiyim bizim cəbhəçi funksionerlərdən, Salih Rüstəmlidən, Babək Həsənovdan, Aqil Məhərrəmlidən, deməli Ruslan Nəsirlidən, Vidadir Rüstəmlidən də söhbət getmir burada. Burada, məsələn, Azərbaycan ordusunda tərtərdə baş verənlərə görə edilənlərdən, Gəncə hadisələrinə görə həbs olunanlara qarşı edilənlərdən, ümumiyyətlə siyasətlə bağlı olmayan məhbuslara edilənlərdən, döyə-döyə işgəncə verə-verə insanların öldürülməsindən hamıdan söhbət gedir. Heç kimin ixtiyarı yoxdur ki, Allahın verdiyi ömrü onun əlindən alsın, üstəlik də belə vəhşi üsulla. Ona görə də bu yerdə bizim borcumuzdur məncə, Azərbaycan vətəndaşları hamılıqla toplanıb bu işgəncə maşalarına, vintlərinə özünün nifrətini ifadə eləməlidir. Onlara hiddətini ifadə eləməlidir və xəbərdarlığını çatdırmalıdır. Ola bilsin ki, sizə göstəriş verənlər hansısa üsullarla ölkəni tərk etməklə, sonradan əməlində səmimi peşmançılıq nümayiş etdirməklə, ölkədəki müəyyən siyasi açılıma şərait yaratmaqla və s. üsullarla bəlkə də kimsə onların arasından kimlərsə məsuliyyətdən yayınacaqlar. Amma sizi cəmaat tanıyacaq və siz mütləq məsuliyyət daşıyacaqsınız. Ona görə də bu məsələ bitməlidir. Və mən hesab eləyirəm ki, İlham Əliyev də bu islahat söhbətlərini eləyirsə, indi nə məqsədlə eləyir özü bilər, amma eləyirsə, dilinə islahat söhbət gətirirsə, birinci onun eləməli olduğu iş bu işgəncə mexanizmini dağıtmaq və buna görə xalqdan üzr istəməkdir. Üzr istəməlidir ki, mənim rəhbərliyi elədiyim ölkədə paqon gəzdirən insanlar Azərbaycan vətəndaşları ilə belə qeyri-insani rəftar eləyiblər,
Bundan sonra mən sizə təminat verirəm ki, Azərbaycanın hüquq mühafizə orqanlarında belə hərəkətlər olmayacaq. Bu xalqın tələbidir və İlham Əliyev bu tələbi eşitməlidir.